Salam kanalımın dəyərli izləyiciləri. Bugün Xırdalan şəhərində Səmaya Şadlıq Sarayının düz yaxınlığında, əsas yolun üstündə, Heydər prospektinin düz üstündə 5 mərtəbənin 1-ci mərtəbəsində 2 otaqlı mənzilimiz satışa çıxıb. Bu gördüyünüz qapıdan içəri girən kimi koridorda həm mətbəxdir, həm koridordur. Bu artırmadır. Sənədi kubçadır. Opsiya sahəsi 50 kvadratdır. Daş binadır. Qazı, suyu, işığı, hər bir şey daimidir. Əşyalar da indi nə varsa hamısı mənzilin içərisində qalır. Gördüyünüz kimi köhnə binadır. Tavanı da hündürdür. O bir otağın polu parketdir. Gördüyünüz kondisionerdir, qaz peçidir. Və bu otağın polu parketdir. Və gördüyünüz bu divan kreslo mənzilin içərisində qalır. Təmiri də normaldır. Qiyməti, start qiymət 53.000 manatdır. Sənədi kubça. Və gördüyünüz kimi belə bir artırması var, yenə deyirəm. Qəşəkdir. Yəni kirayə vermək istəyən adam 300 manata rahat kirayə verə bilər. Yaxınlıqda məktəb var, təzə bazar, avtobuslar evin yanından keçir, Əcəmi metrosundan 20 yanvara kimi gedir. Yaşayan üçün də Allah xeyrin versin, yaxşı yerdə yerləşir. Maşın park eləməyə əlverişli şəraiti var həyətində. Bu qədər. Xahiş edirəm kanalıma abunə olub, bəyəndirməsini olmağı unutmayın. Sağ olun.